Bugünlərdə bir qrup sahibkar prezident administrasiyası qarşısında etiraz aksiyası keçirərkən onlarla ictimai televiziya əməkdaşları arasında insident baş verib. Belə ki, sahibkarlar problemləri ictimai televiziyaya danışmaq istədiklərini desələr də, jurnalist onların problemini çəkib işıqlandıra bilməyəcəyini deyib. Qaşma bizə dərdimizdə, bizə dərdimizdə yəsən. Gözəlliyi çək. Qaşma. Qaşma bu zaman çək. ATV deyə o. Hala gelsin size hala. De bizi yakışı şeyler çekin. Ne verin be? Sen falan verin size. Memursuz da amızka hala kaçırdı bir tarafa kaçırdı kesinlikle. Bu millet hala bak. Çekin. Bir sunu gayet neş ben. Sen bizi de çekin. Ne filmizin yani? Değil ola çekirdin o boyutu memuru. Bizi de çekirdin. Ne derdiniz değildi. Lazım olsaydı. Allah hakkı lazımdı. Lazım ne ben hakkı millet aramadım. Sen millet hakkını zaman vermişim. Millet hakkını çekermiş. Sen ne habersen? Bizim verdiğimiz kullanmalı. Bize hakkımızı da verdiler. Biz de işlemi. İsmail Yakşır'ın şey yeme pişirsin aranıza kalmalı. Sakin, ben beş yaşı işlemi vereyim ya. Bizim pulumuzu vermiyor. Abadanlık tek bir anda. Sen verin. O verin. Ne çektim? Öyle birisin sen. İnformasiya elde edilmesi kanunu var. Matbat azad. Qorxusun sonra da yalana azız televiziya qonşusuna xəbərə qonşusuna. Qorxusuna bax. Qorxusuna qaydır. Milləti nəyə görsəymiş kimi? Niyə qaçırsın? Dama haqqını tələb eləməyə çıxıb ey bura. Biz belə növdə çəkməyəcəyik. Başqa bir televizora çıxanda deyirsən millət haqqı. Nəyə çalışırsan? Siz biz də işləmişik. Biz də verdiyimiz verginə, sənədlə, sübutla vermişik. Sənədlə, sübutla, nə damadışıq? Haqqımızda verginə vermişik. Verginin bir saat gecikdirən kim gəlir tuturlar, qandallayırlar, aparırlar. Bir də bağışla sən. Ay, baxın, nə siz? Allahımız olmaz. Ay, o nəyə qasırsan, qardaş oğlan? Çək, qorxursan, ha? Siz bizə kömək eləməlisiniz. Çevirə təbə adama. Mən nəyə gəlmişdim bura? İcazə ver, mənə bağlı. Yox, o nəyə gəlmişdim, bura? Müsahibə çəkirdim. Kimi çəkdim? Və bizə nəyə gəlmişdim? Maaşını kameran geçsin. Çünkü işimi yekunlaştırmışam ben. Onda çek de bizi. Mən desələr, mən gəlib gəlib çəkərəm. Kardeş biz sizə, sən sənə deyirəm. Bak bu boyda millət sən mənim kardeşim ki. Mənim sənə ürəyim yandır. Bu boyda millət sən bu boyda deyir ki, çek de bizi, niyə çəkmir? Ürəyim yandır, çek de kardeş. Sən yalanda pulsuz bulvar salmışım. Pulsuz materialı pulu yok. Fərəli pulu yok. Fərəli pulu yok. Bana sən ara gelin. Dedesin bana geldin çektin gözü. Bir problem yok. Ben milyon kazandım. Siz çömeli olsaydı siz bize çömeli erdi. Sakardınız verirdiniz televizyonu. Derdiniz zaman bir Azerbaycan vatandaşı bunu da alabilmiyor. Bir kere otak metbak ne bileyim yemeği zat pişirenlere çektin gidin. Size bu işler yaramaz. Haşim. İstimai. Kardeş ben değilim, ben seni. Ne oldu? Sağ ol. Ha, sen de. Sen de.